Çoxumuz CJ Dropshipping'i tanıyırıq. CJ Dropshipping biz eBay'de və yaxud başqa saytlarda dropshipping eləyən zaman istifadə etdiyimiz bir tədarükçüdür. Amma bu videoda dropshipping eləməsək belə CJ Dropshipping'dən necə pul qazana bilərik onlardan bəhs edəcəm. CJ Dropshipping'in arayüzü haqqında qədər çox danışmaq istəmirəm, çünki əvvəlki videolarda bəhs eləmişik. Burada pul qazana biləcəyimiz ilk yöntəm məhsulları paylaşaraq pul qazanmaqdır. Bunu da Free Store sözünə basaraq başlaya bilərsiniz. Deməli, CJ Dropshipping'in daxilində pulsu şəkildə mağaza yarada biləcəyiniz bir səhifə var. Məsələn, burada göründüyü kimi proqramı yükləyirik və proqram daxilindəki məhsulları satışa qoyaraq və həmin məhsulların linkini paylaşaraq həmin məhsuldan gələn sifarişlərə görə pul qazanırıq. Bir növ affiliate marketing eləmiş oluruq. Amma təbii ki, burada pulsuz bir mağazanın olması və bunu yaradıb yayınlama şansımızın olması çox önəmlidir. Bu proqramı birbaşa Google Play Store və yaxud App Store-dan yükləyərək, həmin proqramda hesab açaraq və paylaşdığınız məhsulları paylaşaraq, məsələn, sosial media hesablarında, TikTok-da və s. qazandığınız satışlara görə əlavə komissiya əldə edə bilərsiniz. Dediyim kimi, ilk yöntəm bundan ibarət idi. Növbəti üsul CJ Dropshipping daxilində print on demand deməkdir. Bilməyənlər üçün deyim ki, print on demand hər hansı bir dizayn eləyərək, məsələn, paltarların, t-shirtlərin və yaxud başqa aksesuarların üzərində dizayn eləyərək onları satmaq deməkdir. Yəni burada öz dizaynınızı satmış olursunuz. Təbii ki, CJ Dropshipping bu qədər böyük bir şəbəkə olduğuna görə onun da daxilində belə bir hissə var. Yuxarıdakı print on demand menyusuna daxil olduqda burada müxtəlif məhsulları dizayn edə biləcəyimizi görürük. Məsələn, heyvanlar üçün xaltalar, fərqli 3D lampalar, bəzi burloklar və s. Burada start dizayn sözünə basdıqdan sonra bizi birbaşa həmin tədarüçüyə yönləndirmiş olur. Burada birbaşa dizayn sözünə basaraq həmin məhsulu dizayn etməyə başlamaq olar. Amma bundan öncə sell and earn hissəsi var. Bu da bayaq qeyd elədiyimiz həmin yöntəmdir. Yəni sizə dropshipping daxilindəki proqram vasitəsilə özümüzə bir mağaza açırıq və həmin mağazada məhsulları paylaşırıq. Burada məhsulun qiymətini seçdikdən sonra birbaşa bizə link verir və həmin linki marketing edərək yayırıq və insanlar həmin linkdən satış həyata keçirdikdə biz bu qədər pul qazanmış olacağıq. Buradan next sözünə bassaq, birbaşa bizə hazır link verir və bu linki kopyalayıb heç mağaza qurmadan belə paylaşa bilərsiniz. Əgər istəyirsinizsə insanlar birbaşa linkə daxil olanda sizin mağazaya geçsin, onda elə bu seçim vasitəsilə özünüzə bir hesab açırsınız və həmin hesabdan da mağaza yaratmış olursunuz. Bayaq qeyd elədiyim kimi həm mobil telefon vasitəsilə həm də CJ Dropshipping saytından eləmək mümkündür. İndi isə dizayn hissəsinə daxil olaq və məhsulumuzu dizayn etməyə başlayaq. Burada məhsulun hansı hissəsində dizayn edə biləcəyimizi göstərir. Yuxarıda isə rəngi dəyişmək mümkündür. Məsələn, mən qırmızı rəng olmasını istəyirəm. Bu rəngi seçdikdən sonra istəsək add text deyərək bura bir mətin yaza bilərik. İstəsək upload image deyərək bura hər hansı bir şəkil yüklə bilərik. Siz də Photoshop, Illustrator və başqa proqramlar vasitəsilə dizayn edərək həmin məhsulların üzərinə yerləşdirə bilərsiniz. Digər print on demand videosunda da qeyd elədiyim kimi, bu cür məhsullar hazırlayanda şəklin ölçüsünə və keyfiyyətinə önəm vermək lazımdır. Burada biz bir elementi bura əlavə edəndən sonra istədiyimiz kimi bunu yerini dəyişdirə bilərik, fırlaya bilərik, yuxarıya qaldıra bilərik, aşağıya indirə bilərik, əgər bir neçə layer varsa sizin dizaynınızda. Dizayn elədikdən sonra burada printable areanı genişləndirə bilərik. Yəni bizim dizayn edə biləcəyimiz areanı genişləndiririk. Siz təbii ki, daha yaxşı dizaynlar edə bilərsiniz, mən sadəcə göstərmək istəyirəm. İndi isə belə bir dizayn eləyək. Məsələn, bura belə bir söz yazaq. Rəngini ağ eləyək və save deyək. Daha sonra bunun biraz ölçüsünü dəyişirəm. Ölçüsünü dəyişdikdən və bura uyğun şəkildə yerləşdirdikdən sonra davam edə bilərik. Bunu bu cür də istifadə eləmək olar ki, siz əvvəlcədən müştərilər tapa bilərsiniz və deyərsiniz ki, xaltanın bu hissəsinə itinizin, heyvanınızın adını yazacağım. O da əgər itin adı və yaxud ləqəbi varsa, bura yazdırmaq istədiyi şeyi sizə deyə bilər. Və siz də artıq əlavə dizayn eləmədən birbaşa müştərinin istəyinə uyğun olaraq məhsul hazırlamış olursunuz. Dizayn hazırladıqdan sonra save deyirəm və burada dizaynın adını, burada ölçülərini, burada rənglərini və açıqlama hissəsini qeyd elədikdən sonra ən aşağıda shipping metodu seçməliyəm. Yəni, hansı shipping vasitəsi ilə çatdırılsın. Burada da sizə uyğun olanı seçəndən sonra save deyirik. Save deyəndən sonra bu dizaynların daxilində öz məhsulumuzu görmək mümkündür. Məsələn, mən dog adında belə bir dizayn hazırlamışam və bu dizayn artıq xüsusi bir məhsul olaraq buraya yerləşdirilib. Gördüyünüz kimi, məhsulun üstündə bütün növlərində dog yazılıb.
burada farklı bir şey idi ama olsun. Məsələn, bütün məhsullarda bu hissədə dog yazılıb. İndi isə bu məhsulu istəsəz mağazanızı bağlayaraq mağazanızı da yayımlaya bilərsiniz. Məsələn, eBay'da, Shopify'da, Amazon'da vs. İstəsəz də bayaq qeyd elədiyim kimi sell and earn vasitəsi ilə marketing eləyərək bu məhsulları sata bilərsiniz. Bunlar hamısı sizə qalıb. Qeyd elədiyim kimi ümumi olaraq sizə dropshipping'də dropshipping tədarükçüsü olaraq istifadə eləməkdən də başqa pul qazanmaq yöntəmləri var və bu videoda ondan bəhs elədik. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Ümid edirəm ki, sizlər üçün faydalı oldu və növbəti videolarda görüşmək ümidi ilə hələlik.